dinləyicilər növbədəki məsələni misalı həll edir. Deməli, bizə ədəd verir, bilmədiyimiz bir ədəd 9-a böləndə qalıqda 5, 12-yə böləndə qalıqda 8, 14-də böləndə qalıqda 10. Bu ədədin ən kiçik olmasını tapır, yəni ən bu şərtləri ödəyən ən kiçik ədədini tapır. Əvvəlcə diqqət edirik, bölənlə qalığın fərqi hər yerdə 4-dür. 9-dan 5 çıxanda da 4 qalar, 12-dən 8 çıxanda da 4 qalar, 14-dən 10 çıxanda 4 qalar. Bizə lazım olacaq başlayıq məsələ. Bölünlə bölən qalığımız hər qalır. Yəni, bunu qalış dörd gəlir. 12, 3, 4, 5, 8. Bunu qalış dörd gəlir. Asan olsun deyə az sonra da araşdıra bilərik. 9 çıxsa. Hər tərəfdən 4 çıxar. 9-da 12-yə, 14-də əkör tapar əvvəlcə. Gəlmiş olduq.